Niyə insanlar belədir? Tənbəl, süst. 3 gün başqa cür, 4 gün başqa cür. Niyə insanlar iradəsizdir? Çünki insanlar həyatda məqsədsiz yaşayır. Məqsədsiz yaşayır. İnsanlar həyatda hədəfsiz yaşayır, hədəfsiz. Yaşayır. Bilmir niyə yaşayır. Tərz budur. Mən bilmirəm niyə yaşayıram. Yalnız inanclı kəsləyə aid deyil. Hələ qeyri-inanclılara da aid. İnanclı insanlara sual versən, niyə yaşayırsan deyicə, mən yaşayıram ki, Allah xatir iş görüm. Məqsədi budur ozağı. Niyə pul verirsən? Faqirə. Necə Allah xatir. Niyə namaz qılırsan? Allah xatir. Niyə falan işi görürsən? Allah xatir. Niyə dərs oxuyursan? Allah xatir. Qutardı? Buna o tərəfə gedən adam ozdı. Niyə, yaxşı mən sual verəm. Niyə Allah xatir bu işi görsən? Həqiqətən, niyə Allah xatir bu işləri görsən? Bəlkə sənin Allah xatir bir başqa işlərin də var, onları da icra etməlisən. Sürf Allah xatir deməklə özümüzü xilas edirik məsələlərini qotardı getdi. Qeyri-inanclı insanlara desən ki, niyə yaşayırsan? Deyə yaranmışam, yaşayıram da nə işim var mə? Çox böyükmə söhbətdir. Amma niyə yaşayıram? Nə üçün yaşayıram? Allah məni niyə yaratdı? Nədir məqsəd bu həyatda? Niyə gəlməli idim mən həyata? Quran deyir: "Fə ayna təzəhbun? Siz hara gedirsiz? Siz hara gedirsiz? Bu axınla hara gedirsənəsən? Sən həyatda məqsədin nə də axı? İşləyirsə, niyə işləyirsə? Övladıma çörəy aparıram. Budur, qutardı getdi. Evə yemək aparmaq. Çox üzr istəyirəm, bəs başqa məxluqdan səni fərqləndirən cəhət nədir? Səni başqa məxluqlardan ayıran cəhət nədir? Sən Allah ilə bu üçün yaradılırsan. Sən Allah ilə bu üçün yaradılırsan. Səni yaradan da niyə dedin nə gözəl yaratdım səni? Xüsusilə səndə diyandı. Bu, bu aləmin nöqtəsısansan. Bu aləmin nöqtəsısansan. Bu aləmin nöqtəsısansan. Sən dələ bunu üçün, mən dələ bunu üçün. Nə oldu bəs bu? Və hədəf bəlli olmayanda, hədəf bəlli olmayanda həyat sıxıcı olur. Yorur insanı. Məqsəd olmayanda yorulursan. Yol sənə uzun gəlir, inanın. Mən fikr verinüsüz başqa bir kəndə gedirsən qalmağa. İndi 4-5 nəfər dost gedib başqa bir kənddə qalır. Doğur dostlardan biri qayıdır deyir ki, "Get dükandan nə sal." Düzdür? Sən evdən çıxırsan, indi kənddə olduğun yerdən çıxırsan, dükan axtarmağa başlayırsan. Bir atdım, kağıt atdım, gedirsən, gedirsən. Soruşursan birindən qarış dükanlara da bir digə get, qabağa, biri digə get, qabağa. Gedirsən, çatdın ağır dükana, nə isə aldın, qayıdirsən. Qayıtdın, gəldin, çatdın istədiyin yerə. Bir də nə indi fikir verin. Getəndə sənə yol uzun yar. Qaydanda amma tez qaldın çatdı. Tez yaldın çatdın, yoxsa tez gəldə sənə? Həman yolduda, həman yolda gəlib gəlmisən. Niyə gedəndə uzun oldu, qaydanda qısa? Çünki gedəndə məqsədin bəlli deyildi. Bilmirdin hara girsən. Gözbük tutmusan gedirsən. Harda dukan gördüm, gördüm. Amma qaydanda bilirsən hara qaydırsan. Ona görə qısa oldu sənə yol. Əsas getmək deyil ki, əsas hara getməkdir. Əsas hara getməkdir. Əsas, getmək əsas sürət deyil ki, möhkəm gedirəm. Sürət imtiyaz deyil ki. Təzəvəl birinin sürəti var, gözü kördür. Sürətlə gedir, axırı nə olar? Mən bilməliyəm hara getməliyəm, ondan, ondan sonra, sonra getməliyəm. getməliyəm. Nəyinki gedim görüm hara gəlib çıxmışam. Bilməliyəm hara getməliyəm, ondan sonra getməliyəm. Və məqsədi olmayan insanlar belə didərgin düşünlər. Kim nəyin edir, ona baxır o da onu eləyir. Görsən, bükül verirsiniz. Görürəm məsələn bir nəfər ingilissin, bilir, bu da düşüb ağababaya mən də bilən. Sual versən, sən nəyinsən, nə ingilissin. Yoq, bildim, yaşan, ya dil bilməyə yaxşı bilirsən. Şey. Ya sən nəyinsən, nə olacaq? Sən bildiyin nəyinsən? Bu ona görə öyrənir ki, bunun iş sisteminə bu lazımdır. Sənin nəyə lazımdır? Görürsən, biri məsələn, məsələn, psixologiyanı qaşayib bilir, bu da abı havaya düşüb, bu da başladı psixologiya oxumağa. Sənin nəyə lazımdır? Ax sənin həyatda məqsədin nədir? Sən nəyinəm istəyirsən? Sual verirəm. Sən bilmirsənsən nəyinəm istəsən, onun nə yoxursa, qiyamət günü Allah üç sual verir. Gəldiz, hamımıza verəcək. Hindən deyirəm ki, bil, o sualları verəcəklər bizə. Birinci sual. Limen farelt. Kimçün həmsən bu işləri? Cavab: Allah sənin üçün. Canın qurtardı. Bunu ilə canımız qutarsaydı nə yaxşı olardı. Kaş elə bununla canımız qutara idi. Bu çox qəliz məsələdir ya bu Allahı xatir iş görmək çox qəliz məsələdir ya mən bu məsələni kiçiltmirəm. Amma kaş gələ canımız bununla qutara idi. Li mən fəaltə Allah səni üçün gedəcən cənnətə. Dünyan hələ hara girsən? Deyirəm nə məfəaltə? Məni senmisən? Bəli, səni senmisəm. Eləmişəm. Al, Niyə eləmisən mənim üçün? Niyə eləmisən mənim üçün? İldimə mə, məuç eləmiz. Yox, gəl mənim üçün də eləməsən. Kimcə eləməli idim ki küçə. Mənə o maraqlıdır ya, öz yerində. Mənə bundan maraqlı budur ki, niyə bunu eləməsən? Niyə eləməsən? Bəlkə mən bunu istəmirdim, başqa şey istirdim səndən. Düzdü məni üçün eləməsən. Bəlkə mənim səndən gözləndiyim bir başqa bir şey idi. Bundan da çıxdı üçüncü sual. Nələ gedirik qabağa səssizdə. Keyfə fa'al ta. Bu işi, bu işi necə eləmisən? Eləm Keyfiyyətim. Yaxşı işi görə bilərdin, bəli. Sən necə görmüsən? Yəni bəzi ustalar var, gedər evdə iştirar pul xatınınə zəyil gəldi, onsuz ev yəyəsi görmür axı. Necə gəldi, gəldi? ucuzlar, on elyər, bun elyər, axırdı məsələn gələrdi ya, sənin üçün qurtardım. Yox, Allah soruşacaq keyfa fa'altə. Bu iş ki sənin boynuva düşmüşdü, necə eləmisən bu işi? Necə icra elədin? Danış görək. Allah üçün ümdə məsələ nədir? Allah üçün ümdə məsələ budur. Kişi mə görə etdün və niyyət etdün. Necə etdün axıra qalıb? Əsas Allah üçün niyyədir, sonra necədir. Biz düşmüşük necənin üstünə, niyə qalıb o tərəfdə. Elə Quranın da mantiqi nədir bilirsiz? Quranın mantiqi budur ki, bizi dartır, bizi çəkir məqsəddə yaşamğa. Quran bunu istəyir, məqsəddə yaşayın. Hardan deyirəm sözümü. Bahon Qurani Kərimdən ayə: "Allazina yazkurun Allah qiyamən və qu'uda və ala junubihim. Wa yatafakkarun fi xalqis samawati val ard, Rabbana ma xalaqta haza batilan." Di mənim bəndələrim gecə gündüz ibadat edir, dua edir, zikr edir bu oyunlarına düşən icra eləyir. Təfəkkür edəyinlər, ondan sonra aləmə baxırlar, deyirlər: "Allah sən bu aləmi elə bilirik yaratmamısan ki. Bu aləmin, bu həyatın hədəfi var və mənim də hədəfim var, məqsədim var. Mən o məqsədimə tərəf hərəkət eləməliyəm. Subhaneke, faqina azabənnar. Sən pak və münəzzəhsən, sən cəhənnəmin odun bizdən uzaq elə." Nəmanəyə toxunur? Quran nəyə də artır bizi? düşün, düşün, fikirleş, Bu ele bele yaratmamışam sen için. Sen hiç fikirleşmesen de, sen hiç fikirleşmesen